gəlmişəm Fransaya. Parisə yaxın bir əraziyəm. Və əlindəki gördüyünüz yanmış maşınların nömrəsidir. Gecə ilə 3 maşını burada yandırıblar. Həmin videonu sizə təqdim edirəm. Ondan sonra yenə söhbətimə davam edəcəm. Baxın, bax bu xarabalıqda 3 maşını yandırıblar. Videonu sizə təqdim edirəm. Bir nəfərə görə bütün Fransada yaşayan ərəblər ayağa qalxıb. Azərbaycanda nə baş verir? Azərbaycanda qızıl mədənlərində Əliyevlər, Paşayevlər özlərinə qızıl çıxardır. Söyüdlü cəmaatı etiraz edir. Onları şərliyirlər, tuturlar, polis gücünə qorxudurlar. Bu günləri Söyüdlü mühasirədədir. Nəinki Söyüdlü, bütün Azərbaycan bu günləri işğal altındadır. Baxın, bugün 2 iyul polis günüdür. Polis xalqı milləti yox. Bir quldur Əliyevləri, Paşayevləri nə edir? Qoruyur. Neftimiz oğurlanır, sokarımız, qızıl yataqlarımız nəticə itibarilə xalq azdır. Polis, məmurlar, millət vəkilləri, prokurorlar, icra başçıları, nazirlər, prezident ailəsi kef edir, xalq isə acından ölür. Bəli, mən də Azərbaycan xalqını birliyə çağırıram. Çıxın meydanlara, bunların 500 minlik, 1 milyonluq maşınlarını yandırın. Bu bizim haqqımızdır. Onlar bizə əgər işgəncə verirlərsə, şəxsən məni prezident aparatının qarşısında döyüblər. Bu günləri dindarlar zorlanır. Bu günləri Azərbaycanda söhüdlü mühasirədədir. Tərtər hadisələrin üstü açılmır. Bunlara qarşı öz dillərində cavab vermək lazımdır.